Salam uşaqlar. uşaqlar, bu gün bizim KSQ 2-dir. Uşaqlar, bu KSQ-ni bu şəkildə paylaşıram sizinlə, çünki bunu metodik vebsaytdan götürmüşəm PDF şəklindədir. Gəlin bir yerdə işləyək bunu. Ola bilər ki, buna oxşar belə də testlər ola bilər. Gəlin başlayaq. Первый из был Вставьте пропущенное окончание существительного. Мы встретились около школы. Около чего? Около школы. Бурда родительная поддержка, да? Шахла родительная поддержка. Кешмы шихты. Она города. Индемян галям мы гетру. Школы. Мы встретились около школы. Я не без мэйтэвэн янда Геруштый. Вставьте пропущенное окончание существительного. Бурда да. Исимэн сонногу мы отправились на экскурсию без моего друга. Мы отправились на экскурсию без моего друга. Без кого? Без друга. Бурдасонного ада. Третье. Ставьте пропущенное окончание существительного. Бурдада не У меня нет чего. Тетради. И. Варианта да. Вставьте пропущенное окончание существительного. Бурдада. Эта книга стоит 5 Of. manatov of 5 manatov uşaqlar çünki bilirsiniz ki 2 3 4 manat olur 5-dən 20-yə qədər of-la bitir manatov eta kniga stoit 5 manatov bu kitab 5 manatdır gecə növbəti bizim tak bunu silim və tak 5-ci sualımız uşaqlar burada uyğunluğu tap tapalayıq gəlin baxaq kalemi götürüm. Aha. Uyğunluğu tapmaq lazımdır. Forma YK, çi forma. Də ya biz sual verə bilərik. Kimin formasıdır? Oyuncunun deyə. Ona görə də biz D variantı burda təqdirəşdiririk. 1D. Gosti iz Angliya. Откуда? Hardan da qonaqlar? İngiltərədəndir. Kumir brata qardaşımın kumir deyəndə onda chi kumir brata deyə kimin kumir idi qardaşımın deyə bu şəkildə yazırıq podarek dlya mamy dlya kovo anam üçün hədiyyə kim üçün anam üçün varenya iz ayvy iz chevo mürəbbə heyvadan iz chevo nədən yəni heyvadan heyvadandır

İki, iki də risalələr beləki qadın cinsində yanında deməli isim olmalıdır. Sekundada da qadın cinsindədir. İ e, 10 çasov, on saat. İndi gəlin uşaqlar mətn oxuyaq, ondan sonra mətnə görə də işləməliyik. Mən deməli silim. Mhm. Daq. Aha, gəlin oxuyaq və tərcümə eləyək. Ирада учится в седьмом классе. Ирада, Ирада, единственный синий таохуюр. Ее мечта стать врачом. Он он дейрки арзусо, хочу мол Она хочет лечить детей. О шахлары мальца идти мей Ей кажется, что это очень трудная профессия. Дерки уэйля блерки. O çox, ə, yəni ə, çox çətin bir peşədir. Ve deti ne vsegda mogut obyasnit, gde i chto u nikh bolit deyir ki, axı uşaqlar ə, belə deyək də, özlərin yaxşı izah edə bilməzlər, yəni hara ağrıyır, necə ağrıyır deyə ona görə o ona çətin gəlir bu peşə. Dile irada samoye glavnoye - eto zdorovye detey. Irada üçün ən vacib deyir ki, uşaqların ə, uşaqların sağlamlığı. Чтобы стать хорошим педиатром, она должна хорошо o çi səy ki cis va əcel. Yaxşı pediatr, yəni pediatrda uşaq həkimi olmaq üçün deyir ki, o yaxşı oxumalıdır və arzusuna çatmalıdır mə məqsədinə. İndi gəlin keçək növbəti bizim. Tak, mətni oxuduq uşaqlar. Aha. Tak. Və növbəti 7-ci sualımız belədir uşaqlar. Ответьте на вопроса: Какая мечта у Ирады? Ираданин hansı arzusu var idi? Uşaqlar, indi baxın. Tak, keçimən bir tərəfə və mətində görsədim sizin üçün. Tak, её мечта стать врачом. Bax buuşaqlar. Её мечта стать врачом. Onun arzusu həkim olmaq. Aha. Tak, bağlayıram və keçim növbəti И кинди Почему и ради кажется, что лечить детей трудно? Нет, ирки или был бы чатым пишали. Альбет такие индики, паха. да. Так, метн мизда. Ахади улар изах и да Ведь дети не всегда могут объяснить, где и что у них болит. Бахпуну, язерцам шахлар. Так. Keçəyə zağlavti tekst, uşaqlar zağlavti tekst deyəndə burda ad qoymaq lazımdır mətnə. Aha. Gəlin indi yazaq. Və uşaqlar, deməli burda biz yaza bilərik. Adlığı məsələn götürə yazaq ki, iradənin arzuları da miqdə iradə deyə bu şəkildə yaza bilərik. Tak. Mən burda yazım. Çat indi belə yazaq. Miçdə iradə. İradənin, yəni iradənin arzusu deyə bu şəkildə miçdə iradə deyə bu şəkildə yaza bilərsiniz. Aha, mən silim və keçə növbəti bizim sualımıza. Укажите в тексте предлоги родительного падежа. Uşaqlar Гелинг инде, Меттинда, родительная поддержка Аит, Темяли, предлок да? Все, не гляли, топах. Ага. Так, Шохан, Меттинда, родительная поддержка Н, предлок Лары, Ханса, да? пахах. Так, Бурда, Ирада учится в седьмом классе. Так, Юхту, она хочет лечить детей, это очень трудно. Так, у них, у кого у них, для... У для burada 2 dənədir uşaqlar. Uqavod, ə, dlə qavo, dlə iradi, U kovo dla кого для ирады и кого о них. У для 2 dənədir uşaqlar. Da keçə növbəti bizim Суаламыза. Ответьте на вопросы по картинкам, используя существительное в родительном падеже. А, сколько книг на полке? Полка, да, две, неча, китап фар, без соша, бездагюр, реки. Учтюм, неча, язарах, реки, на полке три книги. Три книги. Кялинь, язах. бурда язым, шахлар. Так, три книги. Три книги. Пусть Акельда языл. тапфар. Сколько яблок в тарелке? Везде Так, два яблока на тарелке. Два яблока. Две. я Акельда языл малых. селера. Угу. И язрам. Два яблока. Ича алма? Два яблока. Два яблока. çatında belə yazmaq. Aha. İndi tak 2 yabloka, mən silirəm və keçə 4-cü. Сколько медалей у солдата? Сколько медалей у солдата? Baxırıq ki, səf eləmirəm isə 2-dir. Aha. Yəni əskərin neçə neçə dənə medaly var deyə soruşur bizdən və biz yazmalıyıq. Tə 2-dirsə 2 медали. 2 Медали. У солдата две медали. Сколько чашек на столе? Масада нечадана. Финджан вардия. Бештана. Келень язах. Пять чашек на столе. Пять чашек. Так. Ага. Келень Пять чашек. həç çayışık. Mhm, bu şəkildə yazırsınız. Sağ olun, görüşərik uşaqlar.